Hörmətli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Bu gün sizə gözəl bir 4 otaqlı evimizin təqdimatındayam. Həm yerləşmə yeri, həm evimiz çox super yerdə yerləşir. Dəyərli izləyicilərimiz, yerləşmə yerini öncədən açıqlayıram. Abşeron rayonu Masazır qəsəbəsi Cantəpə ərazisində 142 saylı marşrutda maksimum 300 metr məsafədə gördüyünüz möhtəşəm evimizin təqdimatındayam. Həyətyanı sahəsinə iki maşın rahat şəkildə daxil olur. Gördüyünüz kimi işıqlanmasına söz ola bilməz və həyətyanı sahəsinin işıqlanmasına kimi hər birisi mövcuddur. İki ədəd evdir, kupçalıdır, evin də torpağında kupçası var ki, dövlət ipotekasına yararlıdır. İki dost, iki qardaşa layiqli evdir. Bu hissədə bisetki yığılıb gördüyünüz kimi alt hissəsində oturub durmaq üçün. Digər bu hissədə kombi üçün yer ayrılıb, kommunallar da hər birisi yaxınlığında. Fundament, mərtəbə arası monolit beton, sonda kəmərinə kimi hər birisi mövcuddur. Pultlayında onunla jaluz qapısı, əl qapısı atdı. Bütün kommunallar var, sayğaclar var, mərkəzi kanalizasiya sistemi. Daxil olan evimizin iç sahəsinin təqdimatına, hörmətli izləyicilərimiz, təmir yenicə bitibdir. Sadəcə təmizlik işləri qalıb, yəni səliqəli işlər qalıb, təmizlik işləri. Onlar da tam qısa müddət ərzində hazır şəkildə öz alıcısına təhvil veriləcək. Bölgü dəhliz vasitəsindəndir. İstifoldan təchiz olunun mərtəbə, ikinci mərtəbə qalxan pilləkənlər. Bu hissədə yerləşir isə evimizin möhtəşəm, gözəl qonaq otağı yerləşir. Baxın, qonaq otağındayıq, pəncərəsi həyət yanı sahəsinə baxın. Rahat şəkildə bütün əşyalarınızı yerləşdirə bilərsiniz. Bu hissədə TV arxalığına kimi hər birisi işlənilir. Burada yerləşir mətbəx. Mətbəxin də pəncərəsi, qonaq otağının da pəncərəsi evin önündə baxır. Bu üstün işlərdən biridir. Bütün kommunallar da mətbəxdə mövcuddur. Geniş mətbəxi var. Əşyaları rahat şəkildə yerləşdirə bilərsiniz. Dostunuz da yerləşdirməyə kifayət qədər ərazisi var. Burada yerləşir sanitar qovşaq. Sanitar qovşağının ölçüləri də genişdir. Qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə də yerləşir 3 yataq otağı, sanitar qovşaq, eyvana çıxışı var. 2 eyvanlı evlərdəndir ki, bu evlərdə çox sürətlə satışı var. 120 min stavka qiymətə təklif olunur. Yəni müştərilərdən qiymətdə razılaşmaq da olacaq. İkinci mərtəbədə bölgü dəhliz vasitəsilə aparılıb. Burada yerləşir sanitar qovşaq. Burada isə yataq otağından birincisi eyvana çıxışı, dəyərli izləyicilərimiz. Çox hündür, gözəl ərazidə yerləşir. Eyvandan sizə göstərəcəm ətrafı. Baxın, dəyərli izləyicilərimiz, burada yataq otağıdır, ən geniş yataq otağı buradır. Buradan da ki, baxın, birbaşa şəhər görsənir. Baxın, dəyərli izləyicilərimiz, birbaşa şəhər binaları hamısı görsənir. Hündür bir ərazidir. Qiymətdə razılaşmaq olacaq. 120 min start qiymətli, təbii ki, real müştəriyə endirim də nəzərdə tutulub. Burası uşaqlar sözlətinə yataq otağı. 051 635 1797 nömrəmizdə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. İzlədiyi üçün hər birinizə təşəkkür edirəm.